May 25-i gündüz 20 etsinədək Bakıda və Abşeron yarımadasında şimal qərb küləyinin əsəcəyi, saniyədə 15-18 metr, arabir 20-23 metrədə güzənəcəyi gözlənilir. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeoroloji Xidməti xəbərdarlıq edib. May 25-i axşam Azərbaycanın şimal və qərb rayonlarından başlayaraq 27-si gündüzədək ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçəcəyi, bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi gözlənilir. Qərb küləyi əsəcək, saniyədə 15-20 metr, ayrı-ayrı yerlərdə arabir 23-25 metrədə güzənəcək. Çaylarda suluğun artacağı, Böyük ve Kiçik Qafqazın bəzi dağ çaylarında kısa müddətli sel keçəcəyi ehtimal olunur.